Marafon simulyasiyası vlogundan salamlar. 6:50-də 28-də görüşəcəkdik qrupla. Ona görə də metro ilə yola çıxırıq. Bu qədər tez qalxdığım üçün xoşbəxt və enerji görünürəm gördüyünüz kimi. Metrodan çıxıram və hər yerdə marafon könüllüsü var idi. Böyük ehtimal sabah da hər yerdə marafon könüllüsü görəcəksiniz. Burada isə Səməd Vurğun parkıdır, səhv eləmirəmsə. Orada toplaşıb avtobuslara mindik. Avtobuslarda dövlət bayrağı meydana gətirdi bizi. Bu arada 1200-ə yaxın könüllü olduğu üçün həqiqətən hər yer bənövşəyi görünürdü. Hamı burada dostlarını, tanışlarını axtarır. Mən də qızlarla qarşılaşdım. Bir yerdə dayandıq demək olar. Burada isə artıq komandamızla bir-birimizi tanıyırdıq. Bu arada mən dəstək komandasındanam. Daha sonra isə maraqlı oyun oynadıq, vaxt keçirdik. Bu da ümumi olaraq dəstək komandasıdır. Sonra bu hissədə gözlədik, video çəkiliş və foto çəkiliş olacaqdı. Bu hissədə də demək olar digər komandalardan olan insanları falan tanıyırdıq, öz aramızda danışırdıq. Burada isə artıq bayraq meydanının qarşısında sıralı şəkildə düzülürük. Mən belə ən yuxarı hissələrdə idim, amma gördüyünüz qədər nə qədər könüllü var. Və bütün pilləkən boyunca bu şəkildə düzülmüşdük və məncə qabaqdan da çox qəşəng görünürdü. Burada isə artıq çəkiliş və sair bitir. Bugünün və bu videonun sonuna gəldik. Sabahki marafon vlogundan daha tez xəbərdar olmaq üçün səhifəmi izləməyi unutmayın. Sabahki yarışda bütün iştirakçılara uğurlar.